Ermənistan'a 30 il üst örtülü 2. Qarabağ müharibəsindən ötən 3 ildə isə açıq-aşkar dəstək göstərən Fransa bu ölkədə yeni müdafiə missiyası açıb. Bu barədə Fransanın müdafiə naziri France Info radiosuna müsahibəsində danışıb, bildirib ki, bununla Fransa Ermənistanın müdafiə ehtiyaclarını öyrənəcək. Prezident Macron baş verənləri şəxsən izləyir. Görünən odur ki, rəsmi Paris Afrikada əzilən burnunu hələ də Ermənistan vasitəsilə Cənubi Qafqaza soxmaq niyyətində israrlıdır. Fransanın müdafiə naziri Sebastian Lecornu France Info radiosuna müsahibəsində ölkəsinin Ermənistanda bugünə dək mövcud olmayan müdafiə missiyası açdığını deyib. Bildirib ki, bu Fransaya Ermənistan ordusu hakimiyyət orqanları ilə onların müdafiə və təhlükəsizlik ehtiyaclarını öyrənmək üçün hər gün əlaqə saxlamağa imkan verəcək. Fransalı nazir yeni yaradılan missiyanın məqsədinin Ermənistanın bütövlüyü, suverenliyi və əhalisinin qorunması olduğunu bildirsə də, son 3 ildə baş verən proseslər Fransanın sərgilədiyi anti-Azərbaycan mövqe fonunda bu heç də inandırıcı səslənmir. Bu, Parisin əsas məqsədinin Ermənistanı yeni müharibəyə sürükləmək olduğuna dair əsaslı şübhələr yaradır. Fransa dayanmır, Fransa sakitləşmək istəmir və rəsmi Paris müxalifətli iqtidarlı hər biri ermənilərin yanında olduqlarını göstərmiş olurlar. Görünən odur ki, Fransada qarşıdan gələn seçki ilinə hazırlaşırlar. Hal-hazırda hərbi istiqamətdə Fransanın birbaşa olaraq Ermənistana dəstək istəyi ilə bağlı qərarların verilməsi, bəyanatların verilməsi bu sözsüz ki, bölgəni yeni müharibəyə gətirib çıxara bilər. Yeri gəlmişkən, Fransanın Ermənistana hərbi dəstək məsələsində yalnız indiki yox, əvvəlki prezident François Hollande da aktivləşib. Ermənistandan imtina Fransa üçün böyük bir abırçılıq olardı. Artıq Ermənistan sərhədlərinin bizim üçün müqəddəs olduğunu bəyan etməyin vaxtı çatıb deyən Hollande'ın da çıxışından belə görünür ki, hər zaman zorakılıq, soyqırım, müstəmləkə siyasəti yürüdən Fransa Cənubi Qafqazda müharibənin bitməsini istəmir. Fransanın bu açıq dəstəyi və Ermənistanda hərbi missiyanın yaradılması ilə bağlı təşəbbüslər həm də müharibə sponsorluğudur. Çox təəssüf ki, Cənub Qafqazı Fransa özünün geosiyasi maraqlarının əsas məkanlarından biri kimi görür. Baxmayaraq ki, Azərbaycan-Fransa əlaqələri kifayət qədər uğurlu nümunələrlə də zəngindir. Lakin xüsusən Macron administrasiyası bu nümunələri arxa plana keçirib. Fransa parlamentində Azərbaycan-Fransa dostluq qrupunun sədri Pierre Vatenin vəzifəsindən istefa verməsi və qrupun fəaliyyətini dayandırması barədə açıqlaması da təəccüb doğurmur. O ki, qaldı Ermənistana bu ölkə bugünə qədər heç zaman müstəqil siyasət yürütməyib və ayrı-ayrı ölkələrin regionda maraqlarının təmin edilməsi yolunda maşa kimi istifadə olunub. Bəs bu dəfə rəsmi İrəvanın seçimi nə olacaq? Fransanın forpostu olmaq, onun himayəsinə sığınaraq Cənubi Qafqazı yeni müharibəyə sürükləmək yoxsa məğlubiyyətdən nəticə çıxararaq Azərbaycanın şərtlərini qəbul etmək, sülhə imza atmaq. Hər halda bu seçim Ermənistanın taleyini müəyyən edəcək. Pərvin Muradzadə, Sənan Kərimli, ATV Xəbər.